İcazet verilmeyen silahlardı ve bu icazet verilmeyen silah Rusya'ya mahsustu. Niye dünya kördü? Niye görmür? Niye Fransa görmür? Niye Amerika görmür? Niye Almanya görmür? Gedirlər qondarma, Rusiyanın yarattığı qondarma rejime destek verirler. Mali ayrılar, demek Rusya ile çalışırsınız, Rusya ile alakalar kurursunuz. Size bəyər Dinestir yanı torpaqlar mı azad edilmesi maralıdır? Veyahut da Abxaziya, Asetiya veyahut da Dinestiryanı ərazilərin azad edilmesi maraqlıdır. Azərbaycan bütün ölkələrin, həmin o işğala məruz qalan ölkələrin yanında oldu. Və ikinci Qarabağ müharibəsində həmin ölkənin Azərbaycanın yanında oldu. Azərbaycanın haqlı davasının yanında oldu. Və Kırım platformasında Azərbaycanın heç bir halda iştirak eləməsi, yəni Avropa İttifaqı ilə heç bir assosiativ saziş imzalamadığı halda, təbii ki buna da təzyiq eləyənlər var, Rusiya tərəfi Azərbaycana təzyiq eləyir, Qarabağ ərazilərini işğala məruz qoymaqla Azərbaycanın Avropaya inteqrasiyasının qarşısında rüşvətxorluğu və korrupsiyanı Rusiya imperiyası 270 il ərzində yaradıb. Və üstəlik bu ədəbiyyatımızda və bizim Mirzə Cəlilin, Mirzə Fətəli Axundovun və yaxud da Mirzə Hüseynovun və ya İsa Hüseynovun İsa Muğannanın yaradıcılığını oxuyun. Bu insanlar ümumiyyətlə o həmin o siyasətçilər zəhmət olmasa heç olmasa bir dəfə Rusiyanın adını çəksinlər. Bir dəfə Rusiyanın əleyhinə Azərbaycan prezidentini müdafiə eləsinlər. Necə çətindir ki 2003-cü ildə həmin o İsa Qəmbəri prezident seçmək istəyən, həmin o sonradan 2013-cü ildə Cəmil Həsənliyini prezident seçmək istəyən Rusiyanın şəbəkəsi, Rusiyanın kəşfiyyatı istədiyinə nail ola bilmədi. 2005-ci ildə də Ukraynaya bənzər bir ssenari üzrə Rusiya həmin o Əli Kərimli vasitəsilə bir narıncı inqilabı həyata keçirmək istəyirdi. Azərbaycan bunları görmürdü mü? Körüdü mü? Və ona dəstək verən, özünü güya Rusiya sülhməranın qüvvələrinin əleyhdarı olan insanlara mən səslənirəm. Niyə görə siz bugün 3 dəfə bəyanat verə bilmirsiniz? Niyə izah vermirsiniz ki, Xankəndi şəhəri, Xocalı şəhəri məhz Rusiyanın 366-cı alay tərəfindən, məhz Ayaz Mütəllibovun təlimatı ilə həmin o bilirsiniz ki, Azərbaycanın o vaxt könüllü batalyonları var idi. Onların tək silah edilməsi, onların təbii ki, o ərazilərdən uzaqlaşdırılması və bunun qarşılığında 1992-ci ilin mayın 14-də Azərbaycanda qanunsuz şəkildə sübh təyinatlı polis dəstəsi olan AMON-çuları yaratmaları, AMON təşkilatını yaratmalarının məqsədi nə idi? Azərbaycan həm ərazi bütövlüyünü pozulmasına və təbii ki, o könüllü batalyonlar da aldadılaraq həmin ərazilərdə, istər Xankəndidə, istər Xocalıda, istər Ağdərədə, bəs 93-cü ilin iyun ayının 15-də niyə Ağdərə şəhəri, İyun ayın 15-də azad edilən 92-ci il iyun 15-də azad edilən əraziyə həmin o qanunsuz hərbi birləşmələr yaradan AMON-çular və Sürət Hüseynovun korpus komandiri niyə o əraziləri düşmənə təslim etdi? Bunlar faktdır. Və nə qədər xalqımızı aldadacaqsınız? Nə vaxta qədər deyə bilməyəcəksiniz ki, Ayaz Mütəllibov hakimiyyətə gəlmək bahasına, hakimiyyəti qorumaq bahasına həmin o Xankəndi Xocalını düşmənə təslim elədi. Sürət Hüseynov da hakimiyyəti ələ keçirmək. Artıq hökumət onun əlində idi. Və 95-ci ildə mart hadisələri, 94-cü ilin oktyabr hadisələrini də bir nəzərdən keçirək. Nə üçün baş verirdi? Azərbaycan əsr müqaviləsini imzalamasın. Azərbaycan ərazi bütövlüyünü, bilirsiniz həmin dövrdə Horadiz əməliyyatı, Tərtər və Qazax təxribatları baş vermişdi. Azərbaycanın yeni-yeni ordumuz, yeni-yeni Azərbaycanda 92-ci ilin oktyabr ayında artıq nizami bir ordu yaranmışdı. Və Cəmşid Naxçıvansk adına hərbi məktəbdə yetişmiş təbəqə məhz Horadiz əməliyyatında iştirak elədi. Həmin o, onların varisləri, onların davamçıları, Azərbaycanın hərb akademiyasında təhsil alanlar, ali hərbi məktəblərdə təhsil alanlar, Heydərəbad Nəali məktəbində təhsil alanlar aprel döyüşlərində və dəmir yumruq əməliyyatında fəal iştirak elədilər. Və təbii ki, 1-ci Qarabağ müharibəsinin qəhrəmanlarının övladları həmin müharibədə iştirak elədilər. Çox sevindirici, qürur verici haldır ki, həm 1-ci Qarabağ müharibəsində, həm 2-ci Qarabağ müharibəsində iştirak edənlər arasında təbii ki, Azərbaycanın savadlı, peşəkar, qəhrəman əsgərlərimiz və igidlərimiz vuruşdular. Lakin biz görürük ki, bugün həmin o radikal müxalifət kəsimi Rusiya sülhməranlı qüvvələrin əleyhinə, yəni tutarlı sayılacaq, məntiqli sayılacaq, yəni tez-tez efirlərində Avrasiya Birliyindən, Gömrük İttifaqından danışırlar, dəm vururlar. Bircə dəfə bunlar Avropaya inteqrasiyasının
istiqamətində heç bir əməli addım atmayıblar. İcazəsiz mitinglərlə həbs olunan, cinayət məsuliyyətinə cəlb olunan üzvlərini reklam edirlər. Siz xatırlayırsınız mı Əli Kərimli müsavat qərargahında Azərbaycan vətəndaşlarının 1 milyon qaçqın köçkün həyatının mənzil şəraitini yaxşılaşdırmaq əvəzinə öz şəxsi ambisiyaları üçün, öz partiya maraqları üçün, partiyakrat maraqları üçün partiya üzvlərinin ailə üzvlərinə bir məndə varam aksiyası kimi, oyan hərəkatı kimi bir iyanələr toplayırdılar. Bu ailələri bunlar bədbəxt edirlər. Bu ailələri niyə siz iş şəraiti yaratmışsınız, onların xaricdə təhsil alması üçün maliyyə ayırmışsınız, amma öz ailələrinizi İngiltərəyə göndərirsiniz, Amerikaya göndərirsiniz, Fransaya göndərirsiniz. Təsəvvür edin, Məhəmməd Əmir Əsulzadənin qrup yaratmış olduğu, macirətdə belə Azərbaycanın dövlət müstəqilliyinin uğrunda mübarizə apardığı bir dövrdə həmin o macir macirətdə olan güya özlərini təbii ki siyasi macir adlandıranlar bugün qanunsuz saxta vəsiqələrlə, saxta macir vəsiqələrlə özlərinin biznesini qururlar. Müsavat bugün konkret olarak grant karşılığında Almanya Avropa Koordinasiya Mərkəzinin vasitəsilə BP şirkətinin maliyyələşdiyi partiyadır. Kimi aldadırsınız, kimi aldatmağa cəhd edirsiniz? Sizin Avropa ölkələrinə çox sıx əlaqələriniz var. Nə üçün əlaqələr qurursunuz? Və Müsavat Partiyası elan edir ki, biz 27 sentyabr günündə bəyanat verdik ki, Azərbaycanla Ermənistan arasında müharibə baş verir. Yaxşı, madem ki siz səmimisinizsə, bu qədər dövlətinizə və xalqınıza bu qədər bağlısınızsa, niyə o zaman gənclərimizi Azərbaycanın Rusiya səfirliyinin qarşısında qurbanlara çevirirsiniz? Bəs deyil bu 20 yanvarda olan şəhidlərimiz. Onlar Azərbaycanın müstəqilliyi uğrunda vuruşublar. Amma heç bir halda düşünməyiblər ki, hansısa bir xarici qüvvə dəstəyi ilə, Rusiyanın dəstəyi ilə gələcəklər hakimiyyətə və Azərbaycanın insanlarını ölkəni siz bütün dünyada biabır edirsiniz. Özünüzün saxta o yaratmış olduğunuz o Avropa Koordinasiya Mərkəziniz və yaxud da o söyüş terrorçularınızı yetişdirirsiniz. Budur mu sizin gətirdiyiniz demokratiya anlayışınız? Demokratiya əgər fərqli düşünməkdirsə, alternativ ortaya qoymaqdırsa, bu illər ərzində Azərbaycana hansı alternativlər qoymuşsunuz? Qarabağ münaqişəsi ilə bağlı, Qarabağ müharibəsi ilə bağlı, şəhidlərimizlə bağlı hansı işlər görmüşsünüz? Hansı şəhid ailəsini kömək eləmişsiniz? Hansı şəhid ailəsinin yanında olmuşsunuz? Hətta siz mitinglərinizdə həmin o addan istifadə eləmişsiniz. O insanları həbsxanalara doldurursunuz. Nədir məqsədiniz? Azərbaycanı bir qapalı bir ölkəyə bir çevirməkdir. Azərbaycanın Avrasiya Birliyinə girməsi üçündür mü? Siz amma mitinglərinizdə dəfələrlə Avropa İttifaqının bayrağı ilə çıxırsınız. Əgər Avropa İttifaqının bayrağı ilə çıxırsınızsa, Avropa İttifaqı üzv dövlətlərin 90% dünyəvi sekülər bir ölkədir. Heç biri teokratik bir ölkə deyil. Yaxşı, teokratiyanı savunan, xilafəti savunan Talib Bağırzadəni niyə siyasi məhbus sayırsınız? Nədir sizin bu qərəziniz? Nədir sizin bu Gəncə hadisələrinə verdiyiniz dəstək, Quba hadisələrinə verdiyiniz dəstək, İsmaili hadisələrinə verdiyiniz dəstək? Adi bir örnək göstərir. Tofiq Yaqublu 2013-cü ildə İsmaili hadisələrinə görə həbs olunmuşdu. İlqar Məmmədov da bu səbəbdən həbs olunmuşdu. Adama sual verən lazımdır. Sən ölkənin parlamentin deputatısan mı? Sən ölkənin icra başçısısan mı? Sən ölkənin hansı bir nazirisən mi? Sən adi Binəqədi rayon icra hakimiyyətinin müavini olmuşsan 92-93-cü illərdə. Prezident Elçi bəy bütün sizin kadrlarınızdan narazı idi. Bütün kadrlarınızdan şikayətlənirdi. Bircə mən tanıdığım təhsil naziri Firidun Ağasoğlu Rusiyanın və İrandakı səfirləri istər nəsib-nəsibli, istər Hikmət Hacıyev istisna olmaqla heç bir nazir, heç bir nazir postunu tutmuş insanlar vicdanlı insanlara hər hansı bir xidmətləri olmayıb. Və çox qəribə bir haldır ki, bu insanlar Azərbaycan prezidentini devirən adamlardır. İstər müdafiə naziri, istər baş nazir, istər Milli Məclisin sədri İsa Qəmbər. Bunlar 4 iyun cinayətini törədiblər. 4 iyun cinayətinin də səbəbi Rus qoşunlarının 93-cü ilin mayın 25-nə çıxarılması idi. Demək ki, bunlar Rus qoşunlarının qarşılığında düşünürdülər ki, məhz Fəz Elçi bəy diktatura quracaq, bizə hətta varlanmaq üçün, zənginlik qazanmaq üçün, rüşvətxorluqla məşğul olmaq üçün şərait edəcək. Elçi bəy heç bir halda rüşvət almadı və ölkəni bir il ərzində
həm rus qoşunlarının azad elədi, həm Ağdərəni azad elədi, həm də Azərbaycanın milli valutasının, dövlət neft şirkətinin və Azərbaycanda milli bankın yaradılması işlərində, Lacəfəriyyət fondunun yaradılmasında böyük xidmətlər oldu. Biz həmin dövrdə olan qələbələrimizi 30 ilə yaxın idi ki, biz o qədər insanlara yalan informasiyalar verirdilər ki, insanları aldadırdılar ki, yox, bir illi hakimiyyət, talantı hakimiyyət olub, nə bilim, konkret desək, Lacəfəriyyət fondu talanırdı, nə bilim, anarxiya var idi, xaos var idi. Mən düşünürəm ki, elə xaosu da yaradan Ayaz Mütəllibov idi, o ölkəni bu hala gətirən, 92-ci ilə qədər bu ölkəni 70 il ərzində müstəmləkə eləyən, Azərbaycan ərazisində Rus qoşunlarını saxlayıb, öz hakimiyyətini qorumaq üçün çalışırdı. Ona görə də biz bu ölkəni kimlər xəyanət eləyib? Bu Qarabağ, birinci Qarabağ müharibəsində torpaqlarımızın işğala məruz qalmasında birbaşa səbəbkarı məhz amonçulardır. Özlərini amonçu kimi təqdim eləyən həmin o Rövşən Cavadovlar, Rəhim Qaziyevlər, Sürət Söynovlar, Əlikan Mümbətov indi orada Talış Muğan Respublikasını yaratmışdı. Talış Muğan Respublikası oradan da sadvalçılar ayaqlanmışdı. Belə bir şəraitdə siz də Kəlbəcəri qorumaq mümkün idi mi? Və Azərbaycanda Gəncə hadisələri mart ayında başlamışdı. Artıq Azərbaycanın Kəlbəcəri hədəfdə idi. Və çox qəribə bir halda ki, 94-cü ildə əsri müqaviləsinin qarşılığında məhz bilirsiniz ki, 7 rayon verildi həmin o Sürət Söynovun vasitəsilə, Rövşən Cavadovun vasitəsilə və təbii ki, bu xəyanətlərin başında amonçular dayanırdı. Onlar ordunu geri çəkmişdi və hətta mənim ailə üzvlərində danışırdı ki, Zəngilanda olan korpus komandirləri həmin o Sürət Söynovun tapşırığı ilə ordunu geri çəkmişdilər. Zəngilan belə getdi. Qubadlı belə getdi. Ağdam belə getdi. Ağdərə belə getdi. 7 rayonun işğalında birbaşa başnazir Sürət Söynov var. Başlıq edib. Kəlbəcərin də işğalına məhz bunlar başlıq edib. Niyə xalqı aldadırsınız? Niyə xalqa yalan informasiya verirsiniz? Ölkənin prezidenti Kələkidə ola-ola Ali Başkomandan Elçi bəy idi. Və Elçi bəy artıq devrilmişdi. Baş prokuror İxtiyar Şürünov ona həbs qərarı vermişdi. Böyük tufan əməliyyatı ilə Azərbaycanda hakimiyyət devrilmişdi. Seçilmiş və demokratik hakimiyyət devrilmişdi. Və belə bir şəraitdə Əbülfəz Elçi bəy ölkəyə gələcəkdə rəhbərlik eləyəcək yeganə və 40 il bilirsiniz ki, 1969-cu ildən 1982-ci ilə qədər Azərbaycan xalqı çox yaxşı bilir ki, Azərbaycanda böyük quruculuq işləri başlamışdı. Azəri çıraq günəşli yataqları 82-ci ildə artıq üzə çıxarmışdı. Azərbaycanda Milli Şuurun xüsusilə Kitab-ı Dədə Qorqud Dastanının 1300 illik qeyd olunması prosesi, Nəsimiyyə münasibət, 2-ci Dünya Müharibəsi qəhrəmanlarına münasibət məhz Heydər Əliyevin hakimiyyətə gəlməsi hesabına baş verdi. Azərbaycan mətbuatı senzuradan azad.